Demək, salam aleykum, axşamınız xeyir. Rulet düzəltmişdik özümüz üçün. Demək, mən gələnə qədər uşaqlar dözməyiblər, kəsib balacılar yiyiblər. Demək, dostlar, bismillah. İndi kommentlərdə oxuyuram, bəzən mən cavab vermirəm kommentlərə. Baxın, görün nə şeydir, bax, meyvəlidir. Özümüz üçün düzəltmişik, bunun kremi az vurmuşuq. Özümüz az vurmuşuq, indi kim istəsə çox da vururuq. Dostlar, bax, gördüyünüz kimi, bura bax. Bu kakaoludur. Bu demək, məsəl. Demək bu kakaoludur. Bunu indi özü bax kremin çox da vura bilər, az meyvəsini. İndi orada yazan var ki, 15 manata bahadır. Qardaş, bu indi 15 manat bahadır. Buna işıq gedir, zəhmət gedir, əziyyəti gedir. Gedə saat 12-yə kimi oturub bir də görsən, bunun qab qaşığı yumağı var, təmizləməyi var, işıq polisi var. Hələ mən bunu maya dəyərini sizə verəcəyəmsə, hələ siz elə özünüz bişirin, hazırlayın. Bə, mən də əziyyət çəkirəm axı. İri əziyyət çəkəndə də uşaqlar da əziyyət çəkir, köməkləşirik. Bunu tək hazırlamır axı. Elə o 4 dənə birdən gəlir. İndi çox adam deyir ki, biri yazıb ki, cəmaatın qanını içirsən. Mən niyə qanını içirəm ki, bu, sən dükanda bunu deyə bilərsən, bunu baha verirsən. Yox. Mən də qardaş bunu satıram. Demirəm ki, 20 mal. Mən sənə təmiz mal satıram. Malıma da cavabdehəm. Sveji. Dükanın malı bunun kimi deyir axı. Margarita yağı vurur, sənə verir, yeyirsən. Mən təmiz mal verirəm sənə. Təmiz malıma cavabdehəm. Özü gün nə qədər mal da verirəm. Çox adam yazır, kommentdə cavab verməyə adam istəmir. Bir də görsən ki, yazılır, adam heç demək istəmir. Amma bir də görsən ki, cızığı sıxırsınız da. Yəni, biz əziyyət çəkirik. Bununla dolanırıq. Mən 3 dənə uşağım var, 3 dənə uşaq saxlayıram. Nə ilə dolanmalıyım? Üstünə 5 manat qoymalıyım, yoxsa yox. Məcbur 5 manat qoyursan ki, satasan ki, 3 dənə uşaq saxlayıram. Mən sənin qarnını doyuracağım. Mənim uşaqlarım kim doyuracaq? Şirk pulum var, əziyyət pulum var. Bəlkə də saat 12-1 kimi oturur bir də görsən. Bax, bu kim edəcək? Arada biraz düşünmək lazım dostlar. Hə, nəysə, sağ olun, videonu da bəyənməyi unutmayın, takip atın, inşallah daha yaxşı olacaq. Sağ olun.